Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Tacikistan Respublikasının prezidenti Əмомали Рəхмонun dəvəti ilə Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşündə fəxri qonaq qismində iştirak etmək üçün sentyabrın 14-də Tacikistana səfərə gedib. Düşənbə Beynəlxalq hava limanında dövlət başçısının şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Azərbaycan prezidenti İlham Əliyevi Tacikistanın baş naziri Кохирə Сузада və digər rəsmi şəxslər qarşılayıblar.